Əvvəla bu toy Allah mübarək eləsin. İkincisi də ki, hər aşığın bir döyücü var. Valla mən çoxdandan deyə 20 ildən də çoxdur ki, çalmıram. Amma yenə də qurtum oynayır. Deyir ki, balıq susuz qala bilmir axı. Elə deyir. İndi pis yaxşı bir dənə dıngıldadaram. Onlar hədiyyə, sürpriz. Fuad Mehdiyev, bir də Ramiz müəllim bir 2 dəqiqə ifa eləsin də bu. Bu arzu istəyidir də. Necə deyir? Nə Arif müəllim, ağsaqqalsan. Kamil dəhşət olub. Kamil haqqında 5 saat danışa bilərəm. Kamil müsibət. Kamil Allah canını sağ eləsin. Deməli cavanlara demək istəyirəm ki, Kamil kəndə toya gedir Bakıya, məsələn Şualana. 50 manat payla düşürmüşsə, mütləq bu adam taksi ilə gedib gəlməlidir. 45 manatı taksiyə vermiş. Belə şey yoxdur. Öpürəm sizə Kamil. Allah sağ olun, sağ eləsin. Doğrudan da sənəti qiymət verənsən. Raf, səs necədir? Sən dayı, sən əskarsan. Yox, ben dinləyici kimi. Yaxşıdır səs. Öpürəm səsü. Allah canını sağ eləsin. Şavələ dostumuz, qardaşımızdır. Yox, da xanlar müəllimin şəxsi səsi sorsa da ona görə. Belə deyir. Qeyri adlı bir ritim bir neçə dəqiqə bu hədiyyədir Elşənə də. Toğrul bəy bizə də Nərman Baviyyə də. Meybullah dostumu alqışdıran mənim əziz qardaşım. Hoş gəlmişsən. Rüstəm Zeynalov, yəni toydadır. Toğrul çalışdırır, kollektivin rəhbərdir. Atası buradadır, Allah canını sağ eləsin. Zeynalov, öpürəm sizə qardaşım. Eşq olsun. Bəli. Ağır zəmə Özbəkistanda çalıb ha. Sred Nazir Ramız bəli. Ən təzə bəy Ceyhun buradadır. Allah Ceyhun sizə xoşbəxt eləsin. Ceyhun Bəhrəmoğlu, öpürəm sizə qardaşım. Allah sizə xoşbəxt eləsin. Bəli. Ana xanım nənəyə təbrik edirəm. Erşəni təbrik edirəm. Kəmranı təbrik edirəm. Toğrul təbrik edirəm. Bunlar mənim can ciyərlərim. Mən bunlarla yaşamışam həqiqətən. Yeyib-içmişəm, dost olmuşam, qardaş olmuşam. Ələkbər öpürəm sənə də, sakin mənim sizi də. Thank you.
Ya Reylen Bey'le bu güzel senetkarımızı.